Əl-Mücadələ, Mücadilə surəsi Mədinədə nazil olmuşdur. 22 ayədir. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. Qad səmiəllahu qawləlləti tücədilükə fi zəvcihə və təştəki iləllahi və allahu yəsmə'u təhəvrəkümə. İnnəllâhə səmiyun basir. Şübhəsiz, Allah əri barəsində səninlə mücadilə, mübahisə edən və Allaha şikayət edən qadının sözünü eşitdi və qəbul etdi. Allah sizin danışığınızı eşidir. Həqiqətən Allah eşidən və görəndir. الذين يظاهرون منكم من نسائهم ما هن أمهاتهم إن أمهاتهم إلا وَإِنَّهُمْ لَيَقُولُونَ مُنْكَرًا مِنَ الْقَوْلِ وَزُورًا وَإِنَّ اللَّهَ لَعَفُوٌّ غَفُورٌ. Sizden öz qadınları ilə zihar edən kimsələrin əbədilik haram etmək məqsədi ilə səninlə cinsi əlaqədə olmağım, mənim üçün anamla cinsi əlaqədə olmağım kimidir deyən kəslərin zövcələri onların anaları deyildir. Onların anaları yalnız onları dünyaya gətirənlərdir. Onlar əlbəttə pis və yalan söz danışırlar. Və o sözün qadının haram edilməsinə heç bir təsiri yoxdur. Həqiqətən Allah çox əff edən və bağışlayandır. وَالَّذِينَ يُظَاهِرُونَ مِنْ نِسَائِهِمْ ثُمَّ يَعُودُونَ لِمَا قَالُوا تحرير رقبة من قبل أن يتماسا ذلكم توعظون به وَاللَّهُ بِمَا تَعْمَلُونَ خَبِيرٌ. Qadınları ilə zihar edib, sonra da dediklərindən dönənlərin, həmin zövcələri ilə təmaslı olmazdan əvvəl bir qul azad etmələri vacibdir. Bu, sizə verilən bir öyüddür. Allah etdiklərinizdən xəbərdardır. فَمَنْ لَمْ يَجِدْ فَصِيَامُ شَهْرَيْنِ مُتَتَابِعَيْنِ مِنْ قَبْلِ أَنْ يَتَمَاسَّا فَمَنْ لَمْ يَسْتَطِعْ فَإِطْعَامُ سِتِّينَ مسكينا ذلك لتؤمنوا بالله ورسوله
وتلك حدود الله وللكافرين عذاب أليم. Kim azad etməyə qul tapmazsa, həmin zövcəsi ilə təmasda olmazdan öncə onun 2 ay dalbadal oruç tutması vacibdir. Oruç tutmağa da qadir olmayan bir kəs 60 fəqiri doyuzdurmalıdır. Bu Allaha və onun rəsuluna iman gətirməniz və cahiliyyət adətlərindən əl çəkməniz üçündür. Bunlar Allahın hüdudları və hökmləridir. Kafirlər üçün ağrılı bir əzab vardır. İnnellezine yuhaddunallaha ve rasulahu kubitu kema kubitellezine min qablihim وَقَدْ أَنزَلْنَا آيَاتٍ بَيِّنَاتٍ وَلِلْكَافِرِينَ عَذَابٌ مُهِينٌ. Əlbəttə, Allah və onun rəsulu ilə düşmənçilik və müxalifət edənlər, özlərindən öncəkilər xar və zəlil olduqları kimi xar və zəlil olacaqlar. Və həqiqətən biz aydın ayələr və nişanələr nazil etdik və kafirlər üçün alçaldıcı bir əzab vardır. Yəvmə yəbəəsumullahu cəmiyən فَيُنَبِّئُهُم بِمَا عَمِلُوا أَحْصَاهُ اللَّهُ وَنَسُوهُ وَاللَّهُ عَلَى كُلِّ شَيْءٍ شَهِيدٌ. Allah onların hamısını dirildəcəyi gün, etdikləri əməlləri onlara xəbər verəcəkdir. O işlər barəsindəki, Allah onların hamısını axirədək saymış, onlar özləri isə unutmuşlar. Allah hər şeyə şahiddir və hazırdır. Ələm tərə ənnə Allah yə'ləm mə fissəməvəti və mə fil-ərd. Mə yəkunu min nəcvə səlafətin illə huvə rabiuhum və lə خَمْسَةٍ إِلَّا هُوَ سَادِسُهُمْ وَلَا أَدْنَى مِنْ ذَلِكَ وَلَا أَكْثَرَ إِلَّا هُوَ مَعَهُمْ أَيْنَمَا كَانُوا يُنَبِّئُهُم بِمَا عَمِلُوا يَوْمَ الْقِيَامَةِ إِنَّ اللَّهَ بِكُلِّ شَيْءٍ عَلِيمٌ. Məyər qəlb gözü ilə görmədinmi ki, Allah göylərdə və yerdə nə varsa hamısını bilir? 3 nəfər arasında elə bir pıçıltılı və gizli söhbət baş verməz ki, o onların 4-cüsü olmasın və nə də 5 nəfər arasındakı
o onların altıncısı olmasın. Onlar bundan az və çox olsalar da, harda olsalar belə, o, Allah onlarladır. Sonra qiyamət günü hamıya etdiklərini xəbər verəcəkdir. Həqiqətən Allah hər şeyi biləndir. Ələm tərə ilə حسبهم جهنم يصلونها فبئس المصير. Məyər pıçıltı və gizli danışıq qadağan olunduqdan sonra yenidən qadağan olunmuş əmələ qayıdıb daim günah, hüquqlara təcavüz və bizim rəsulumuza itaətsizlik barədə pıçıltı ilə danışanı görmədinmi? Onlar sənin yanına gəldikdə, səni Allahın salamlamadığı bir tərzdə salamlayır və öz ürəklərində, ya öz aralarında deyirlər. Əgər bu kişi peyğəmbərdirsə, bəs niyə Allah dünyada bizə dediklərimizə görə əzab vermir? Onlara daxil olacaqları və hərarətini dadacaqları cəhənnəm kifayət edər. Ora necə də pis bir dönüş yeridir. Ya eyyuhəl-ləzina əmənu İzə tənəcəytum fələ tətənəcəu bil-ismi vəl-udvani və məsiyyətir وتناجوا بالبر والتقوى واتقوا الله الذي إليه تحشرون. Ey iman gətirənlər, bir-birinizlə pıçıldaşdığınız, gizli söhbət etdiyiniz zaman heç olmasa günah, hüquqlara təcavüz və bizim rəsulumuza itaətsizlik barədə pıçıldaşmayın. Yaxşılıq və təqvaya tövsiyə etmək üçün pıçıldaşın. Qiyamət günü hüzuruna toplanacağınız Allahdan qorxun. İnnəmən nəcvə minəşşəyitani liyəh زنا الذين آمنوا ليحزن الذين آمنوا وليس بضارهم شيئا إلا بإذن الله.
عَلَى اللَّهِ فَلْيَتَوَكَّلِ الْمُؤْمِنُونَ Şübhəsiz ki, iman gətirənləri qəmgin və nicaran etmək üçün kafirlərin və münafiqlərin etdikləri pıçıltı şeytandandır. Halbuki şeytan və o pıçıltılar Allahın izni olmadan onlara heç bir zərər yetirə bilməz və möminlər yalnız Allaha təvəkkül etməlidirlər. وَإِذَا قِيلَ انشُزُوا فَانشُزُوا يَرْفَعِ اللَّهُ الَّذِينَ آمَنُوا مِنكُمْ وَالَّذِينَ أُوتُوا الْعِلْمَ دَرَجَاتٍ Ey iman gətirənlər, sizə məclislərdə yer verin deyildiyi zaman yer verin ki, Allah da sizə yer, ruzi, qəlb və behişdə vüsət versin. Yer vermək və fəzilət əhlini irəli çəkmək üçün qalxın deyildiyi zaman qalxın ki, Allah da sizdən iman gətirənlərin və elm verilmiş kəslərin dünyada və axirətdə dərəcələrini yüksəltsin. Allah etdiklərinizdən xəbərdardır. ذَلِكَ خَيْرٌ لَكُمْ وَأَطْهَرُ فَإِنْ لَمْ تَجِدُوا فَإِنَّ اللَّهَ غَفُورٌ رَحِيمٌ Ey iman gətirənlər! Allah Rəsulü ilə xüsusi söhbət etmək istədiyiniz zaman öz söhbətinizdən öncə sədəqə verin. Bu, sizin üçün daha xeyirli və daha pakdır. Və əgər sədəqə vermək üçün bir şey tapmasanız, bilin ki, Allah bağışlayan və mehribandır. أَأَشْفَقْتُمْ أَن تُقَدِّمُوا بَيْنَ يَدَيْ نَجْوَاكُمْ صَدَقَاتٍ فَإِذْ لَمْ تَفْعَلُوا وَتَابَ اللَّهُ عَلَيْكُمْ فَأَقِيمُوا صلاة وآتوا الزكاة وأطيعوا الله ورسوله والله خبير بما تعملون Yoxsa öz xüsusi söhbətinizdən qabaq sədəqə verməkdən qorxdunuz? İndi ki, bunu etmədiniz və Allah da bundan keçdi, onda namaz qılın, zəkat verin və Allaha və onun rəsuluna itaət edin. Allah etdiklərinizdən xəbərdardır.
أَلَمْ تَرَ إِلَى الَّذِينَ تَوَلَّوْا قَوْمًا غَضِبَ اللَّهُ عَلَيْهِمْ مَا هُمْ مِنْكُمْ وَلَا مِنْهُمْ وَيَحْلِفُونَ عَلَى الْكَذِبِ وَهُمْ يَعْلَمُونَ Məyər Allahın qəzəb etdiyi qövmü, yəhudiləri özlərinə dost tutanları, münafiqləri görmədimmi? Onlar nə sizdəndilər, nə də onlardan. Onlar bilə-bilə yalandan and içirlər ki, sizdəndilər. أَعَدَّ اللَّهُ لَهُمْ عَذَابًا شَدِيدًا إِنَّهُمْ سَاءَ مَا كَانُوا يَعْمَلُونَ الله onlara şiddetli bir əzab hazırlamıştır. Çünki onların dünyada etdikləri şey olduqca pisdi. İttəxəzû eymənəhum cünnətən fəsəddû ən səbililləhi fələhum əzəbun Onlar xəyanətlərini təmizə çıxarmaq üçün andlarını bir sipər etmişlər. Beləliklə, bu vasitə ilə özlərini və cəmaatı Allahın yolundan saxlamışlar. Onlar üçün alçaldıcı bir əzab vardır. Lən tuğniyə ənhum əmvəluhum Malları və övladları Allahın əzabından heç bir şeyi azacıq belə onlardan uzaqlaşdırmayacaq. Onlar od əhlidirlər və orada əbədi qalacaqlar. Yəvmə yəbəəthumullahu cəmiyən fəyəhlifuna ləhu kəmə يَحْلِفُونَ لَكُمْ وَيَحْسَبُونَ أَنَّهُمْ عَلَى شَيْءٍ أَلَا إِنَّهُمْ هُمُ الْكَاذِبُونَ الله Onların hamısını dirildəcəyi gün, orada da müsəlmanlıqlarını ispat etmək üçün Allaha and içəcəklər, necə ki, dünyada sizin üçün and içirlər və bununla özlərinin bir şeydə olduqlarını güman edərlər. Nifaqlarını möhkəm bir özül bilirlər. Agah ol ki, onlar həmin yalancılardır. İstəhvəzə aləyhimuş şeytanu fəənsəhum zikrəlləh Ulaikə hizbuş şeytan Şeytanihumul xasirun
Şeytan onlara hakim olub, Allahı yad etməyi onlara unutturmuşdur. Onlar şeytanın firqəsidirlər. Agah ol ki, şeytan firqəsi həmin ziyankarlardır. İnnellezîne yuhâ Şübhəsiz, Allah və onun rəsulu ilə düşmənçilik edənlər ən zəlil kəslər zümrəsindəndilər. Kətəbəllahu ləəğlibənnə ənə və rüsuli İnnəlləhə qaviyyun aziz. Allah öz əzəli elmi ilə lövh-i məhvuzda yazmış və qərarı almışdır ki, mən və peyğəmbərlərim qalib gələcəyik. Şübhəsiz, Allah qüvvətli, qüdrətli və məğlub edilməzdir. Lə təcidu qəvmən yu'minunə bil Allaha və axirət gününə iman gətirən qövmün, Allah və onun rəsulu ilə düşmənçilik edənlərlə, hətta öz ataları, övladları, oğulları, qardaşları və qohumları olsalar belə, dostluq etdiyini görməzsən. Onlar elə kəslərdilər ki, Allah onların qəlbində imanı sabit etmişdir və öz tərəfindən olan bir ruhla, məxsus bir nurla, yaxud Qur'an marifi ilə, ya qeybi uğurlarla onları qüvvətləndirmişdir. Onları ahirətdə evlərinin və ağaclarının altından çaylar axan cənnətlərə və bağlara daxil edəcəkdir. Onlar orada əbədi qalarlar. Allah onlardan razıdır və onlar da Allahdan razıdırlar. Onlar
Allahın firqəsidirlər. Bil ki, şübhəsiz Allahın firqəsi həmin nicat tapanlardır.